Hər kəsdən xahişimiz budur ki, xəbərə keçməmişdən öncə videonu like edin və videonu izləyərək fikirlərinizi bildirin. Günün ən son xəbərlərini izləmək üçün kanala abunə olun və bildiriş zingrovunu aktiv edin. Hər kəsə öncədən təşəkkürümüzü bildiririk. Şad xəbər dəyərli izləyicilər, belə xəbərlər gələn kimi erməni dığaları kanala şikayət atır, zəhmət olmasa maksimum like edin videonu. Avqustun 15-ci saat 16:20-də Ermənistan silahlı qüvvələrinin bölmələri taktiki pilotsuz uçuş aparatı vasitəsilə Ermənistan-Azərbaycan dövlət sərhədinin Tovuz rayonu istiqamətindəki mövqelərimiz üzərində kəşfiyyat uçuşları keçirməyə cəhd göstərib. Müdafiə Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə düşmənin növbəti plası hava hücumundan müdafiə bölmələrimiz tərəfindən dərhal aşkar olunaraq məhv edilib. Karantin dövründə fəaliyyət göstərən ictimai yaşa müəssisələrində işçi heyət və istehlakçılar tərəfindən xüsusi davranış qaydalarına əməl edilməlidir. Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyindən Baku VS-ə verilən məlumata görə koronavirus pandemiyası dövründə insanların sıx toplaşmasının xəstəliyin yayılma intensivliyinə birbaşa təsiri nəzərə alaraq açıq havada fəaliyyət göstərən ictimai yaşa müəssisələrində COVID-19-a yoluxma hallarının və ya virusun yayılmasının qarşısının alınması məqsədilə həmin müəssisədə çalışan işçi heyət və istehlakçıların xüsusi davranış qaydalarına əməl etməsi zəruri şərtlərdir. Bununla əlaqədar müvafiq qanunvericiliyə əsasən açıq havada fəaliyyət göstərən ictimai yaşa müəssisələrində müştəri qəbulu qüvvədə olan norma və qaydalardan 2 dəfə az olmalı və müvafiq olaraq hər adam başına müəyyən edilən sahə 2 qat artırılmalıdır. Qida qəbulu zallarında oturacaqların ara məsafəsi eyni masa arxasında 1 metrdən masalar arası məsafə isə 2 metrdən az olmamalıdır. Xəstəliyə yoluxma riskini azaltmaq üçün ictimai yerlərdə ortaq istifadə edilən səthlərin mütəmadi təmizlənməsi və dezinfeksiya edilməsi zəruridir. Təmizlik dezinfeksiya işləri iş saatı ərzində əsasən işlək sahələrdə, iş saatindən sonra isə bütün sahələrdə həyata keçirilməlidir. Sanitar gigiyenik qaydalara əsasən ictimai yaşa müəssisələrində sanitar məişət otaqlarının işlək və təmiz vəziyyətdə saxlanmalı, axar isti və soyuq su təchizatı təmin edilməlidir. Hər bir müəssisənin təmizlik vasitələri və dezinfeksiya edici maddələrlə daimi olaraq təmin edilməsi şərtdir. İşçi heyət hər zaman şəxsi gigiyena qaydalarına ciddi riayət etməlidir. Həmçinin onların dəyişəkli təmiz iş geyimi olmalıdır. Gün ərzində bir çox insanla təmasda olduqlarından qoruyucu vasitələrlə və dezinfeksiya edici məhlulla təmin olunmalıdırlar. İctimai yaşa müəssisələrində koronavirus infeksiyasının profilaktikasına dair metodiki göstərişlərdə müəssisə daxilində işçi heyətin şəxsi gigiyena qaydalarına əməl etməsi, yeməklər hazırlanarkən termiki emala riayət edilməsi, o cümlədən xam məhsulların istifadədən əvvəl təmizlənməsi, yemək dəstlərinin mətbəx avadanlıqlarının çirkli səthləri mütəmadi olaraq yuyulub təmizlənməsi tövsiyə olunur. Ermənistanın baş naziri Nikol Paşinyanın BBC telekanalında yayımlanan Hartalk verilişinə müsahibəsini ayrıca şərh etmək istəməzdim. Amma burada ilk olaraq tamaşaçı nöqteyi nəzərinin ədalətli jurnalistikanı haqlı sualları gördük. Baku VS xəbər verir ki, bunu APA-ya açıqlamasında Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Azərbaycan Respublikası Prezidentinin administrasiyasının xarici siyasət məsələləri şöbəsinin müdiri Hikmət Hacıyev deyib. Hikmət Hacıyevin fikrincə qərb jurnalistikasında belə bir deyim var ki, yanlış sual yoxdur, yanlış cavab var. Düzgün sualları yanlış və təhrif olunmuş, qeyri-peşəkar cavabların şahidi olduq. Müsahibədə çox düzgün və haqlı suallar var idi ki, Ermənistan-Azərbaycana qarşı təcavüz törətməsi, Ermənistan hakimiyyətinin Azərbaycan xalqından üzr istəməsi kimi suallar bu qəbildəndir. Bunun ya hə ya da yox cavabının olduğu konkret deyildi. Ermənistan Respublikasının dövlət səviyyəsində məsuliyyəti var ki, Azərbaycan xalqına qarşı bu kimi cinayətləri törədib. Müsahibə alınan tərəfin qeyri-peşəkarlığı özünü komik vəziyyətə salması və digər hallar barəsində də əlavə şərhlər vermək istəməzdim. Biz həmin şəxsin bu epizodlarının Münhen Təhlükəsizlik Konferansı çərçivəsində Prezident İlham Əliyevlə debata çıxması zamanında şahid olmuşdu. Qarabağ savaşının ilk ən qaynar illərində Azərbaycanın yenicə formalaşan Müdafiə Nazirliyinə rəhbərlik etmiş General-Mayor Tacəddin Mehdiyev moderator Azı müsahibəsində Türkiyə-Azərbaycan birgə hərbi təlimlərindən, qardaş ölkənin hərbi bazalarının Azərbaycanda yerləşdirilməsi perspektivlərindən torpaqlarımızın tezliklə azad edilməsi üçün görülməli olan digər həyati vacib işlərdən bəhs edib.
Yeni Sabah az xəbər verir ki, məsələyə münasibət bildirmək üçün moderator az aşağıdakı sualla millət vəkili Qüdrət Həsənquliyevə müraciət edib. Qüdrət bəy Tacəddin Mehdiyev müsahibəsində bildirib ki, savaş udmaq üçün ilk növbədə uğurlu hərbi siyasət və həmin siyasət əsasında hərbi doktrina və müdafiə haqqında qanun qəbul edilməlidir. Baş qərargah rəisinin səlahiyyətlərinin müdafiə haqqında qanunla tənzimlənməməsini ciddi qüsur kimi təqdim edib, müdafiə haqqında qanunun 7-ci maddəsi Müdafiə Nazirliyinin səlahiyyətlərini müəyyən edir. Həmin qanunda Müdafiə Nazirinin də səlahiyyətləri ayrılıqda müəyyən olunmur. Həmin maddənin 1-ci bəndində deyilir ki, Müdafiə Nazirliyi Prezidentin təsdiq etdiyi əsasnamə əsasında fəaliyyət göstərir. Bundan başqa Müdafiə Nazirliyinin fəaliyyətini tənzimləyən çoxsaylı qanun və qanun qüvvəli normativ hüquqi aktlar mövcuddur. Qanunları hər zaman təkmilləşdirmək olar. Tacəddi Mehdiyevdən fərqli olaraq mən düşünürəm ki, qələbəmiz üçün ilk növbədə ordumuz NATO standartlarına keçməli peşəkar müqavilə əsasında formalaşan ordu qurulmalı. Müdafiə Naziri mülki şəxs təyin olunmalı, silahlı qüvvələr haqqında qanuna dəyişiklik edilməli və orduya mülki nəzarət təmin edilməlidir. Güclü ordu quruculuğu ilə yanaşı onu müasir silahlarla təchiz edə biləcək güclü iqtisadiyyat qurulmalı, xarici siyasətdə neytrallıq doktrinasından imtina edilməklə ciddi hərbi siyasi müttəfiqlər tapılmalıdır. Millət vəkili Fazil Mustafa da General Tacəddin Mehdiyevin söylədiyi fikirlərlə razı olduğunu bildirib. General Tacəddin Mehdiyevin bu müsahibəsində yer alan fikirlərlə əsasən razıyam. Həqiqətən də müharibəyə ciddi hazırlıq üçün peşəkar yanaşılmalıdır. Baş qərargah rəisinin səlahiyyətlərinin və vəzifələrinin müəyyənləşməməsi də doğru təsbitdir. Qanunvericilikdə hökmən bu kimi məsələlər üzrə dəqiqləşdirilmələr aparılmalıdır. Avqustun 4-də Livanın paytaxtı Beyrutda baş verən partlayışlar işğalçı Ermənistanın növbəti avantürası üçün bəhanə oldu. Belə ki, Ermənistan hakimiyyəti partlayış nəticəsində zərər çəkmiş Livan ermənilərini beynəlxalq hüququn norma və prinsiplərinə, xüsusilə Cenevrə konvensiyasına zidd olaraq Azərbaycanın işğal edilmiş ərazilərində qanunsuz məskunlaşdırmağa başlayıb. Ötən illərdə də Ermənistan Suriyada baş verən hərbi əməliyyatlardan sui-istifadə edərək orada yaşayan ermənilərin bir hissəsini Azərbaycanın işğal olunmuş ərazilərinə köçürmüşdü. Bu fikirləri Azərtacı açıqlamasında Azərbaycanın ATƏT Parlament Assambleyasında nümayəndə heyətinin rəhbəri ATƏT Parlament Assambleyasının vitse-prezidenti Azay Quliyev söyləyib. Bəs Ermənistan rəhbərliyinin bu cür qanunsuz addımlar atmaqda və 100% riskli ərazilərə soydaşlarını yerləşdirməkdə əsas məqsədi nədən ibarətdir? Burada iki mühüm məqama diqqəti cəlb etmək lazımdır. Birincisi, Ermənistan bu yolla Dağlı Qarabağda kəskin şəkildə azalmış ermənilərin sayını süni şəkildə artırmaq, digər tərəfdən isə hərbi xidmətə yararlı olanları səfərbərliyə cəlb etməklə ordudakı canlı qüvvə çatışmazlığını aradan qaldırmaq istəyir. İkincisi isə Ermənistan yaxşı bilir ki, Azərbaycan heç vaxt işğalla barışmayacaq və zəbt edilmiş ərazilərini Dağlı Qarabağ və onun ətrafındakı 7 rayonunu hansı yolla olsa işğalçılardan təmizləyəcək. Azərbaycan xalqının iradəsi və tələbi ordumuzun artan gücü, Ali Baş Komandanın qətiyyətli mövqeyi, o cümlədən son günlər qardaş Türkiyə ilə uğurla həyata keçirdiyimiz birgə hərbi təlimlər və digər amillər bu fikri söyləməyə ciddi əsaslar yaradır. Belə olan halda Ermənistan hakimiyyəti nəyə görə istənilən an təmizləmə əməliyyatlarının başlayabiləcəyi riskli ərazilərə yaxın şərqdən erməniləri köçürməyə davam edir. Məncə bu sualın cavabı ondan ibarətdir ki, Paşinyan hakimiyyəti Livanda çətin duruma düşən soydaşlarını işğal altındakı 7 rayona yerləşdirməklə mümkün hərbi əməliyyatlar zamanı bu biçarələrdən canlı şit kimi istifadə etmək, Azərbaycanın mülki əhaliyə qarşı güc tətbiq etməkdə və onları öldürməkdə qınamaq üçün təbii əsaslar əldə etmək istəyir. Görünür, bununla Ermənistan beynəlxalq rəyi Azərbaycanın əleyhinə yönəldəcəyinə və təmizləmə əməliyyatına müəyyən qədər maneçilik törədəcəyinə ümid edir. Bütün bunlar Ermənistanın hərbi siyasi rəhbərliyinin nə qədər məkirli, riyakar və ikiyüzlü olduğunu, ən əsası isə faşist mahiyyətini bir daha üzə çıxarır açıqlamada deyilir. İndi hamımızın, xüsusilə diplomatiyamızın, parlamentin və vətəndaş cəmiyyəti institutlarının qarşısında duran əsas vəzifələrdən biri Ermənistanın bu məkirli planının qarşısını almaq və beynəlxalq ictimaiyyəti bu barədə məlumatlandırmaq istiqamətində imkanlarımızı tam səfərbər etməkdən ibarət olmalıdır. Deyən Azay Quliyev bildirib ki, Azərbaycanın xüsusilə son bir ildə həm diplomatik cəbhədə, həm də informasiya savaşında Ermənistanın xeyli üstələməsi özümüzə inamı daha da artırır. Biz bu üstünlüyü martın 31-də Ermənistanın Dağlıq Qarabağda səhnələşdirdiyi qondarma seçkilərə və iyulun 12-sində Tovuzda törətdiyi hərbi təxribata beynəlxalq ictimaiyyətin ayrı-ayrı ölkələrin verdiyi reaksiyada Azərbaycana göstərilən diplomatik və siyasi dəstəkdə də hiss etdik. Bu baxımdan Ermənistanın qanunsuz məskunlaşdırma planının tam iflasa uğraması və nəticəsiz qalması üçün real imkanların olduğunu düşünürəm. Bunun üçün beynəlxalq təşkilatlarla, xüsusilə ATƏT-in Minsk qrupunun həmsədirlik institutu ilə daha yaxından işləməli və onların qarşısında konkret məsələ qoymalıyıq. İlk növbədə həmsədirlərdən Ermənistanın bu qanunsuz hərəkətinə münasibət bildirməyi və onun qarşısını almağı tələb etməliyik.
Münaqişənin hərbi yolla həllinin yol verilməz olduğunu, atəşkəsə əməl olunmasının vacibliyini hər bəyanatında qətiyyətlə vurğulayan ABŞ, Rusiya və Fransadan biz də bu dəfə tələb etməliyik ki, eyni istəklə Ermənistanın bütün beynəlxalq hüququn norma və prinsiplərinə zidd olaraq Azərbaycanın işğal altındakı ərazilərində həyata keçirdiyi qanunsuz məskunlaşdırma planını kəskin şəkildə pisləsin, onun yol verilməz olduğunu bildirsin və onlara verilən mandatdan istifadə edərək bu özbaşınalığın qarşısını alsınlar. Onsuz da 2005-ci ildə ATƏT-in faktaraşdırıcı missiyası işğal olunmuş ərazilərdə qanunsuz məskunlaşma faktını aşkarlamış və hesabatlarında bunları açıq şəkildə qeyd etmişdir. Yəni, həmsədrlərin Ermənistanın bu qanunsuz fəaliyyətinə münasibət bildirmələri üçün kifayət qədər əsaslar var deyə ATƏT Parlament Assambleyasının vitse-prezidenti vurğulayıb. Narahat edici məqamlardan biri də budur ki, vasitəçilərin bu qanunsuzluğa etiraz etməməsi onların işğala və işğalçıya açıq dəstək vermələri anlamına gəlir. Onsuz da Rusiyanın son bir ayda sülh yaratma mandatına zidd olaraq işğalçı Ermənistana 400 tondan çox silah və sursat verməsinin Azərbaycan ictimaiyyətində ciddi narazılıq və kəskin etiraz doğurduğunu diqqətə çatdıran Azay Quliyev bildirib. Bütün bunlara rəğmən biz diplomatik kanallardan və beynəlxalq tribunallardan istifadə edərək Azərbaycanın kifayət qədər haqlı və əsaslandırılmış bu narahatçılığını daha sərt şəkildə hər üç ölkənin Xarici İşlər Nazirliyinin diqqətinə çatdırmalı və onlardan məsələyə konkret münasibət bildirmələrini istəməliyik. Əlbəttə, onların Azərbaycanın bu haqlı tələbini obyektiv və ədalətli reaksiya verəcəyini heç kim gözləmir, çünki cəmiyyətə ATƏT-in Minsk qrupunun həmsədrlərinə inam və etimad qalmayıb. Buna baxmayaraq, həmsədrlərə təzyiqi maksimum dərəcədə artırmalı, onların ədalətliliyini və obyektivliyini davamlı olaraq sorğulamalıyıq. Əgər ATƏT-in Minsk qrupunun həmsədrləri bu qanunsuzluğa tam olaraq göz yumsa, ona bu və ya digər formada münasibət bildirməsə, o zaman onlar münaqişənin sülh yolu ilə həllinə vasitəçi olmaq hüququnu bir dəfəlik itirəcəklər. Bugün bəzi xəbər saytlarında Başnazirin sabiq birinci müavini Abbas Abbasovla bağlı xəbərlər yayılıb. İddia olunur ki, Abbas Abbasov da Eldar Həsənovun işi üzrə saxlanılıb. Yeni Sabah az xəbər verir ki, Abbasovun oğlu sabiq deputat Aydın Abbasov iddiaları təxribat adlandırıb. Qeyri ciddi söhbətlərdir. Belə təxribat xarakterli söhbətlərə inanmayın. Əməkdar artist Bəhram Bağırzadə Instagramda canlı yayımda həmkarı Tahir İmanovun qonağı olub. Yeni Sabah az xəbər verir ki, koronavirus infeksiyasına yoluxan aktyor xəstəliyini reklam adlandıranlara cavab verib. Kimlərsə deyir ki, Bəhram koronavirusu reklam edir, bağda oturub dincəlir, heç nə olmayıb. Belə cahillərə inanmayın. Koronavirus var və çox təhlükəlidir. Kimsə bunu yüngül, kimsə ağır keçirir. Mənim qohumlarımda yüngül forması idi. Nəsildə ən ağır məndə oldu. Xəstəxanaya çatdırılanda özümdə deyildim. Azərbaycanda ekmə aparatına qoşulan ilk insana. Kamada olduğu müddətdə filmlər görürdüm. Özü də rəngli. Ən pis ayıldıqdan sonraki 4-5 gündür. Adam heç nə xatırlamır, nə baş verdiyini, burada niyə olduğunu başa düşmür. Çox qəmgin olursan. 2 həftəyədək belə danışa bilmirdim. İndi isə şükür Allaha danışmağımda da heç bir problem qalmayıb.